Salam, bu saat olan xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Abel Məhərrəmovun yerinə təyin olunan yeni rektor işə başladı. Cahangir Hacıyevin cinayət işi icraata götürüldü. Mustafa Hacıbəyli yenidən polis bölməsinə çağırıldı. Təhsil Nazirinin müavini Firudun Qurbanov Bakı Dövlət Universitetinin rektor vəzifəsinin icrasına başlayıb. Təhsil Nazirinin müavini Firudun Qurbanov Bakı Dövlət Universitetinin rektoru vəzifəsinin icrasına başlayıb. Bu barədə Bakı Dövlət Universitetinin Mətbuat və İnformasiya şöbəsindən məlumat verilib. Firudun Qurbanov dekabrın 22-sində universitetin prorektorları və müşavirlərlə görüşərək müvafiq müzakirələr aparıb və tapşırıqlar verib. Qeyd edək ki, Təhsil Nazirinin müavini dekabrın 21-də Bakı Dövlət Universitetinin rektor əvəzi təyin edilib. Bu barədə Təhsil Naziri Ceyhun Bayramov əmr imzalayıb. Firudun Qurbanov eyni zamanda Təhsil Nazirinin müavini vəzifəsində qalacaq. Xatırladaq ki, Prezident İlham Əliyevin noyabrın 15-də imzaladığı sərəncamla Abel Məhərrəmov Bakı Dövlət Universitetinin rektoru vəzifəsindən azad edilib. Rektor səlahiyyətlərinin icrası isə bir ay müddətinə universitetin tədris işləri üzrə prorektoru İradə Əliyevaya həvalə edilmişdi. Rusiya və Azərbaycan münasibətlərini aktiv şəkildə inkişaf etdirən strateji tərəfdaşlardır. Bunu Rusiyanın Azərbaycandakı səfiri Mikhail Baçarnikov Bakıda keçirilən mətbuat konfransında deyib. Hökumətlərimiz arasında bütün səviyyələrdə qarşılıqlı anlayış, prezidentlərimiz arasında əla münasibətlər var. Ona görə də Rusiya ilə Azərbaycan arasında iki tərəfli münasibətlər bütün istiqamətlərdə inkişaf edir deyə Mikhail Baçarnikov bildirib. Diplomat növbəti il üçün prioritet istiqamət kimi bu il əməkdaşlıq barədə razılığa gəlinən sahələr üzrə əməkdaşlığın davam etdirilməsini göstərib. Bu ildə ilk növbədə iqtisadi və ticari əlaqələrin inkişafı baxımından bir çox razılıqlar əldə olundu. Əminəm ki, 2019-cu il ticarət əməkdaşlığının inkişafı baxımından zəngin olacaq. Biz həmçinin humanitar əməkdaşlığı da artırmağı planlaşdırırıq, deyə səfir vurğulayıb. Prezident İlham Əliyev Türkiyədə səmimi, işgüzar, uğurlu və Türkiyə dövlətinin dostu meyarlarına görə ilin dövlət başçısı seçilib. Prezident İlham Əliyev Türkiyədə səmimi, işgüzar, uğurlu və Türkiyə dövlətinin dostu meyarlarına görə ilin dövlət başçısı seçilib. Müvafiq seçim 16 bölgədə Türkiyə-Azərbaycan Dərnəkləri Federasiyasına bağlı olan dərnəklər və 145 vətəndaş cəmiyyəti təşkilatı tərəfindən aparılıb. İlin dövlət başçısı mükafatının Prezident İlham Əliyevə 2019-cu ilin yanvar ayında təqdim olunacağı bildirilir. Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sabiq sədri Cahangir Hacıyev və daha 21 nəfərin 4,7 milyardlıq cinayət işi icraata götürülüb. Cinayət işi Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Faiq Qəniyevin sədrliyi ilə baxılacaq. Rəsmi məlumata əsasən, aparılmış istintaqla 2001-2015-ci illərdə Azərbaycan Beynəlxalq Bank Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri vəzifəsində işləmiş Cahangir Hacıyevin göstərişləri əsasında ayrı-ayrı ölkələrdə yaradılmış hüquqi şəxslərlə real dəyəri olmayan sayda veksellərin alqı satqısına dair 3,4 milyard ABŞ dolları və 987 milyon avro məbləğində müqavilələr bağlanaraq qanunsuz veksel əməliyyatları aparılmasına dair əsaslı şübhələr müəyyən edilib. Bundan başqa istintaqla Cahangir Hacıyevin göstərişləri əsasında həmin dövrdə qeyriləri vasitəsilə çoxsaylı kredit müqavilələri bağlanaraq manat və xarici valyutalarla rəsmiləşdirilməklə 900 milyon manat həcmində pul vəsaitinin bankdan digər hesablara köçürülərək mənimsənilməsinə dair əsaslı şübhələr müəyyən edilib. Aparılmış istintaqla Cahangir Hacıyevin tanışı Dünyamin Xəlilov digər 20 nəfər və qeyriləri ilə birlikdə qanunsuz maliyyə əməliyyatları aparılan və real dəyəri olmayan veksellərin alınması, eləcə də təminatı olmayan kreditlərin verilməsi yolu ilə ümumilikdə 4,7 milyard manat məbləğində pul vəsaitinin mənimsənilmə və digər cinayətlər yolu ilə 2,5 milyard manat hissəsini ələ keçirməklə cinayət yolu ilə əldə edilmiş həmin vəsaitin 2 milyard manatını leqallaşdırılmasında, digər 2,2 milyard manat məbləğində pul vəsaitinin isə müxtəlif əməliyyatlara yönəltməklə Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinə ziyan vurmasına əsaslı şübhələr müəyyən edilib. İstintaqla həmçinin Cahangir Hacıyevin Dünyamin Xəlilovla birlikdə faktiki rəhbərlik etdiyi Astorq məhdud məsuliyyətli cəmiyyət üzrə 2011-2014-cü illərdə dövlət büdcəsinə 1 milyon 752 min manat vergiləri ödəməkdən yayınmasına əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən epizodlar üzrə Cahangir Hacıyevə mütəşəkkil dəstə tərəfindən külli miqdarda mənimsəmə cinayət yolu ilə əldə edilmiş pul vəsaitlərinin
legallaşdırılması, vergidən yayınma və digər maddələrlə Dünyamin Xəlilov və digər 20 şəxsə isə mənimsəmə və digər maddələrlə ittiham elan olunmaqla cinayət işinin istintaqı tamamlanaraq baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Xatırladaq ki, Cahangir Hacıyev Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə 15 il müddətinə azadlıqdan məhrum edilib. Basdin saytının baş redaktoru Müsavat Partiyası Mətbuat Xidmətinin rəhbəri Mustafa Hacıbəy. Dekabrın 23-də Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsində olub. Bu barədə Mustafa Hacıbəy ilə danışıb. Vasa.info.com saytının baş redaktoru Müsavat Partiyası Mətbuat Xidmətinin rəhbəri Mustafa Hacıbəyli dekabrın 23-də Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsində olub. O deyib ki, Bakı Şəhər Prokurorluğunda barəsində seçilən polis nəzarətinə götürülmə haqqında qərarla tanış olub. Hacıbəyli hər həftənin 5-ci günü bölməyə gedib qeydiyyatdan keçməli, əgər Bakı şəhərini tərk etmək istəsə, bu haqda qabaqçadan polisə məlumat verməlidir. Mustafa Hacıbəyli prokurorluqda qaldırılan cinayət işinə əsassız sayır. Onun gələn ay məhkəməsi başlayacaq Mustafa Hacıbəyliyə Gəncə olaylarından sonra Bakı Şəhər Prokurorluğunda cinayət işi açılıb. Onun barəsində Cinayət Məcəlləsinin 281.2, 309.2 və 313-cü maddələri ilə cinayət təqibi aparılır. Prokurorluq Mustafa Hacıbəyli haqqında polis nəzarətinə götürülmə tədbiri seçib. Xatırladaq ki, Baş Prokurorluq Gəncə Şəhər İcra Hakimiyyətinin başçısı Elmar Vəliyevə 2018-ci il iyulun 3-də sui-qəstlə əlaqədar bəzi informasiya resursları haqqında hüquqi tədbirlərin görüldüyünü bildirmişdi. Onda Cinayət Məcəlləsinin 214.2-ci, 281.1-ci və 313-cü maddələri ilə cinayət işi başlandığı vurğulanırdı. Bəzi media qurumları çağırış xarakterli ictimaiyyəti çaşdıran məlumatlar paylaşmaqda günahlandırılırdı. Onların arasında basinfo.com və başqa bir sıra saytlar da var idi. Həmin saytlara ölkə daxilindən giriş məhdudlaşdırıldı və onların əməkdaşları istintaqa çağırılmağa başladı. Saytlar ittihamları qəbul etmirlər. Bu saat olan xəbərlər bu qədər. Sağ olun.